Xanım Ecazkar səsi, böyük xanəndəmiz Xan Şuşinskinin Ecazkar səsi dağlara, daşlara bir daha əzəmət kibar gətirirdi. İnsanların ürəyindən elə bil ki, bir sarı fişan çıxarırdı. Bu səs 500 ildə, 1000 ildə bir dəfə gələr dünyaya. Yəni, çox gözəl xanəndələrimiz var, xanına xanın səsindən yoxdur. Sünkar Şuşanın qoyununda 1901-ci il avqustun 20-sində bir körpə dünyaya gəlir. İsfəndiyar Aslanoğlu Cavanşir. Bəs niyə Xan Şuşinski 1918-ci ilin payızında 16 yaşında olarkən Xan Şuşinski elə bir Kürt şahnazı oxuyur ki, o vaxtdan ona xalq, o cümlədən də Muğan ustası İslam Abdullayev elə əsl Xan sənsən deyiblər və beləcə onun adı qalıb Xan Şuşinski. Gözəl oxuyanlar çoxdur, amma xandan yoxdur dünyada. Çox-çox heyflər olsun ki, milli muğam mahnılarımızın mahir ifaçısı, Azərbaycan milli musiqisinin mihrabı olan Xan Şuşinski 1979-cu il martın 19-unda 78 yaşında vəfat edib, haqq dünyasına qovuşub. Özü rəhmət dünyasında olan böyük xanın səsi könüllərdədir, şirin söhbətlərdədir. Ecazkar səsli əvəzsiz xanəndəmiz indi ruhun şaddır, çünki torpaqlarımız azaddır, Şuşa azaddır, uca səsin Qarabağda dolaşır, Cıdır düzündə səslənir.